Dostlar, salam. Növbəti məntiq testimizi həll edək. Sual işarəsinin yerinə uyğun gələn ədədi tapın. Baxırıq ki, bizə kəsirlərdən ibarət ardıcıllıq verilib. Və bu kəsirlər arasında qanunauyğunluğu müəyyən edib, sual işarəsinin yerinə uyğun gələn kəsirin hansı varianta uyğun olduğunu tapacağıq. Birinci 3-də 2 verilib, sonra 4-də 5. 3-də 2 surət 3 vahid artıb, məxrəc 1 vahid. Sonra isə surət 1 vahid artıb, məxrəc 3 vahid. Sonra isə surət 3 vahid artıb, məxrəc 1 vahid. Və buradan ardıcıllıq müəyyən olundu ki, surət birinci 3 vahid artır, sonra 1, sonra 3, növbəti 1 vahid artmalıdır və 10 olmalıdır. Məxrəc isə birinci 1 vahid artır, sonra 3, sonra 1, sonra 3 vahid artanda 11 edir. 8-in üstünə 3 vahid gələndə 11 edir. Bunun başqa yolu da odur ki, surət 2-dir. Birinci kəsirin surəti. İkinci kəsirin məxrəci 4-dür. Yəni, birinci kəsirin surətinin üzərinə 2 gələndə 4 edir. Sonra bu formada hərəkət edir. Sonra 4-ün üstünə 2 gələndə 6 edir. Üçüncü kəsirin surəti. Sonra 6-nın üzərinə 2 gələndə 8 edir. Və sonra 8-in üzərinə 2 gələndə 10 edəcək. Və yaxud da 3-ün üzərinə 2 gələndə 5 edir. 5-in üzərinə 2 gələndə 7 edir. 7-nin üzərinə 2 gələndə 9 edir. 9-un üzərinə 2 gələndə 11 edir. Məntiq testlərində də əgər ardıcıllıq müəyyən edildisə və bu ardıcıllıq bütün verilənlərə uyğun gəlirsə, deməli sual işarəsinin yerinə uyğun gələcək ədəd doğrudur. Və biz də gördüyümüz kimi bu testimizi 2 yolla həll etdik. Və 11-də 10 cavabı da C variantına uyğun gəlir. Dostlar, testlə bağlı hər hansı suallarınız olarsa, yorumlarda yazın, tezliklə cavablandıracağam. Videomuzu bəyənməyi və YouTube kanalımıza abunə olmağı unutmayın. Sağ olun, yenidən görüşənədək.